сваливать отсюда. Тихо, тихо, тихо. И потом что? Надо, да, надо ехать. Нет, это все какой-то трэш. Мам. Avqustun 9-unda Kırım'ın Novofyodorovka qəsəbəsində yerləşən Sayka aerodromunda baş verən partlayış nəticəsində azı 60 nəfər ölüb, 100-dən artıq adam yaralanıb. Ölən və yaralıların çoxu hərbi pilotlar və təyyarələrə xidmət göstərən şəxslər olub. Bu barədə məlumatı Ukrayna kəşfiyyatına istinadən Telegram kanalları yayıb. Məlumata görə, raket zərbəsindən sonra 1,5 ton aviasiya kerosini və tonlarla döyüş rüsatı partlayıb. Partlayış və yanğın aerodromda olan bütün texnikanı, o cümlədən təyyarələri sıradan çıxarıb. Rabitə və lokasiya avadanlıqları dağıdılıb. Ukrayna mənbələrinin məlumatına görə aerodromun bərpasına azı bir il vaxt tələb olunur. Qeyd edək ki, Rusiya tərəfi hadisənin aerodromdakı sursatların patlaması nəticəsində baş verdiyini və itkinin olmadığını deyir.